Hürmetli kuzatuvçular, Bağat Hafta Soda kanalını abunəçilər. Xuda xalasa bugün 19. iyun 2024-cü il sodamız növbətdəki mexanika qrupki Shot Sprepki Cobalt avtomobili oldu. Maşınımızı yan arka verdik. Adınız kimədir? Zəfər Bey. Zəfər Bey ağamıza xuda xalasa mexanika style. 3-4 gün əldin gəgən maşınımız əzlübdaşla. Təbrikliyimiz Zəfər ağa. Yaxşı günlərə, toylara buyursun. Minik. Rəhmət. İstərəm Muhammed işləriyizə. Rəhmət. Sodanızı bərəkəsini versin. Sodadan könlümüz dolu. Rahman. Təbrikliyimiz ağa yenə bilmərtə. Yaxşı günlərinizə, toylarınıza buyursun. Dostlar, güzət işləriniz üçün satqan maşınımız 2024-cü ildə işləb çıxanlanıqan. Avtomobil əzlübdaşla. Maşınımızını naxt bula 8 milyon sonra verdik. Bağat Avto Savdo'da xuda xalasa satıldı. Ya dostlar. Bağat Avto Savdo'ya gəlsəniz yurttaşlar, maşınlarınız köp. Bilin bunu. Hər xil türdəki avtomobillərimiz var. Narxlarından gəlişdirib, çıraylı nəxil hər iddia sıra yurttaşlar. Qalamız gələ verəsilər. Kanalımız rivajlanış üçün like basıb, abunə olub, güzətçiliyini izləməsək. Rəhmət.